Salam, mən Namazov Akademi Tədris Mərkəzinin rəhbəri, kurikulum təlimçisi Coşqun Namazov. Son 5 ildə müəllimlərin işə qəbulu imtihanında yüksək nəticələr əksəriyyəti məhz bizim müdavimlərimiz olmuşdur və 2022-ci ildə də müəllimlərin işə qəbulu imtihanında əksər fənlərdən birinci yeri məhz bizim müdavimlər, Namazov Akademi Tədris Mərkəzinin müdavimləri göstərmişdir. Və bunlardan bəziləri ilə indi sizləri tanış edəcəm. Musiqi fənni üzrə 96,5 bal toplayaraq Respublika birincisi olmuş Xəyalə müəllimə Cəfərova. İbtidai sinif müəllimləri üzrə 95 bal toplayaraq Respublika birincisi olmuşdur Aytən Əskərova. Daha sonra biologiya fənnindən Natəvan müəllimə Mahmudova 93,25 bal toplayaraq Respublika birincilərindən olmuş və İnsan Resursları Mərkəzi gördüyünüz kimi şəklini paylaşmışdır. Daha sonra Sevda Abdullayeva təsvir incəsənət fənnindən 92,5 bal nəticə göstərərək Respublika birincilərindən olmuşdur. Daha sonra təsvir incəsənət fənnindən Aygün Sadıqova 87,5 bal toplayaraq Respublika birincilərindən olmuşdur. Əgər siz də 2023 müəllimlərin işə qəbul imtihanında yüksək nəticə göstərib Respublika birincilərindən olmaq istəyirsinizsə, kursumuzda olan onlayn və əyani dərslərimizə qoşula bilərsiniz. Onlayn və əyani dərslərimizə qoşulmaq üçün 051-580-94-28 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Videomuzun davamında kursumuzda yüksək nəticə göstərmiş Respublika birincisi, ikincisi, üçüncüsü, dördüncüsü, beşincisi olmuş müəllimlərin siyası gələcək. Onlarla da tanış ola bilərsiniz. Hər birinizə uğurlar arzu edirəm və onu da unutmayın ki, uğura gedən yol Namazov Akademi Tədris Mərkəzindən keçir. Təşəkkür edirəm.